kök hüceyrə həvəsində olub, kök hüceyrə nə olan bir şeydir, necə icra olunur, o insanların diqqətinə bir daha çatdırmaq istəyirəm. Kök hüceyrə oynaq probleminin həllində, oynaq sağalmasında, artrozların müalicəsində tibbin ən üst nailiyyətidir. Hansı ki, artıq 9 ildir biz bunu istifadə edirik. Ağrı mərkəzimizdə və şükürlər olsun, sağaltdığımız xəstələrin, o əməliyyatdan qurtardığımız xəstələrin sayı hesabı yoxdur. Bu pasiyentimizə bəyəfəndi bir diz oynağında İkinci üçün dərəcəli artroz diaqnozu ilə biz xəstəmizi kök hüceyrə proseduruna aldıq. Xəstəmiz, doktor məni bir dəfəlik bu problemdən azad eləmək yolu nədirsə onu ilə, sözsüz ki, seçim nədir? Kök hüceyrə. Xəstənin özündən olmaq şərti ilə, əməliyyatxanadan kənara çıxmamaq şərti ilə buradaca xəstənin özündən göbək ətrafı yerli yerləşdirmə ilə pi toxumasını aldıq. Onu xüsusi aparatlardan, filtrlərdən keçirərək buradaca hazırladıq. Canlılıq və çoxsaylı kök hüceyrələrimizi maye şəklində olur. Şpritsə çəkərək oynaq daxilində yeritdik. İnşallah düşünürəm ki, bundan sonra kök hüceyrə oynaq daxilində düşdüyü anından artıq qığırdaq bərpası prosesi başlayır və bu proses 1 il və ya da 2-3 ilə qədər davam edir və sonlanır tam normasına çatana qədər. İnşallah ümid edirəm ki, bizim bəyəfəndimiz də bundan çox fayda görəcək və ömür boyu diz oynaq problemi nədirsə, o şeylər artıq bir xatirə kimi qalacaq. Təşəkkür edirəm diqqətinizə görə.